Allah sevmiş şehitlerimizi eylemesin. Allah şəhidlərimizin hamısına rəhmət eləsin, məqamlarını uca eləsin. Allah Kərbəla şəhidləri ilə hər birisi məqamını uca eləsin. Amin. Vaqif qardaşıma da, bacımıza da səbir diləyirəm. Allah bütün şəhid analarına, atalarına mən Allahdan səbir əta bildirim olsun. Allah səbir versin hər birimizə. Övlad ikisi ağır geçti. Allah onların məqamını uca eləsin. Allah rəhmət eləsin. Baba çıxalam olur. Allah bütün şəhidlərimizə Amin. Allah şəhidlərimizə Amin. Allah rəhmət eləsin, bütün şəhidlərimizin məqamı olsun. Cəmaatımızın şeirin birində deyir ki, birinizdən seçilsə dünyadan əgər sən elə bilmə ki, tərs bir can gedir. Hər sönmüş baxışda sarsız diləklər, hər kiçik tapıqda bir cahan gedir. O gedir, baxırıq biz yana-yana. O gedir, qalırıq biz yana-yana. Bu dərdi ürəkdə daşmaq çətin. Hər gün yer üstündən yerin altına köçür bir parçası bəşəriyyətin. Köçür bir parçası bəşəriyyətin. Həqiqətən bəşəriyyətin bir parçasıdır bizim qəhrəmanlarımız. Xalqımızın azadlığın, müstəqilliyin öz qanı ilə, öz qanları ilə, dəst xətti ilə yazılı oğullarımızdır. Anaların, atalarının gözünün yaşlı qoyur, amma bir şey də var ki, onları fərəhləndirib başını dikəldən oğullardır şəhidlərimiz. Tarix boyu, əsrlər boyu dünyanın 41-ci parametrində yerləşən, dünyanın 11 iqliminin 9-da özündə cəm edən 86,6 min kvadrat kilometrimizi əhatə edən o odular yurdum öz qanları ilə vətən edən, qorxaq edəndir şəhidlər. Allah məqamlarını sizə eləsin. Şair deyir, dağların qoynunda soldu çiçəklər. Dağların qoynunda soldu çiçəklər. Söndü dan ulduzu min bir diləklər. Kamına çatmadan köçdü ürəklər. Qəlbində vardı canlı şəhidlər. Kasıb damğaların zəngin insanı vətən vətən deyə hapşırdı canı. Hər kəsdən üstündür bir damla qanı. Ən böyük şöhrətdir, şandır şəhidlər. Göylərdən ucadı məqamı ulu. Göylərdən ucadı məqamı ulu. Əməli salihdir, imanla dolu. Nə böyük zirvədir, şəhadət yolu. Hər iki cahana xandır şəhidlər. Hər iki cahana şandır Babəkimiz, şandır şəhidimiz. Allah Babəkin timsalını bütün qəhrəman şəhidlərimizin məqamınızı eləsin. Sizin qarşınıza baş əyirəm, qəhrəman yetirən igid atalar, igid analar, var olun. Allahın qalanı.